arxadan bölünür deyim. Biz ətraflı baxın, yaman gündədir. Uşaqla elə mən qorxulu vəziyyətdə yaşayır. Gecə yata bilmirik. Cənab Prezident İlham Əliyev cənablarısa yalvarıram, xahiş edirəm, mən ki, əlil adamam. Kanalımıza müraciət edən Ağdam rayon sakini Loğman Əliyev bildirir ki, vətən müharibəsi zamanı qonşu evə düşən mərmi onun da mənzilinə ziyan vurub. O əlavə edir ki, qəzalı vəziyyətə düşən bəzi evlər pul qarşılığında təmir olunub, lakin onun maddi cəhətdən buna gücü çatmadığından evi hələ də yaşamaq üçün yararsız vəziyyətdədir. Vətəndaş məsələ ilə bağlı müraciət etdiyini, lakin nəticəsinin olmadığını bildirir. O, kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək ona yardım edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Hörmətli cənab prezidentimiz İlham Əliyev cənabları. Ağdam rayonu Fəti kəndi, anam Əliyev bəsdi, mən də Alqız ilə yaşayıram. 3 evladım var, yoldaşım özüm. Belə Fətidə yaşayırıq. Qəddar düşməni 2-ci müharibələr vaxtında qonşunun həyətə bomba düşərək bizim evlər çatlaq yaman günə qalıb. Evlərimiz acınacaqlı vəziyyətə düşür. Ağdam rayonu icra başçısına müraciət eləmişik, kənd sovetinə icra nümayəndələrinə müraciət eləmişik, bələdiyyə sədrimizə müraciət eləmişik, bizim heç bir şeyimizə baxmıyor. Özüm də ikinci qrup əlirəm, xəstə adamam, dərmanla yaşayan bir insanam, asma xəstəliyi yaşayan adam. Çox xahiş edirəm, cənab prezidentimiz, hörmətli Mehriban xanım, mənə köməkli eləyəsiniz, dəfələrlə müraciət edirəm. Əfətli kəndində evləri tikirlər, pul alırlar cəmaatdan tikirlər, mən müraciət edirəm, mənim ikinci qrup əlirəm. Heç bir sürəs baxmır. Ev çıxıqdır. Ev böldük, çox ağır vəziyyətdədir. Daxil olduq evimiz içinə. Ətraflı baxın, evimiz vaxt girəcəyimiz evini çıxılıb. Arxadan böldük deyimiz. Ətraflı baxın, yaman gündədir. Uşaqla elə mən qorxulu vəziyyətdə yaşayır. Gecə yata bilmirik. Cənab Prezident İlham Əliyev cənabları. Mehriban xanım, sizə yalvarıram, xahiş edirəm. Mən ki, əlil adamam, xəstə adamam. Hərbi xidmətdə övrə xəstəyət tutmaq, dərmanla yaşayan adam. Mənə köməkli eləsin. Evimiz uçub başını, qəddar düşmən. İkinci qrup müharibə vaxtında, bomba düşüb həyətə, para baradır. Bütün evləri gedək, cəmaatdan pul alırlar, rüşvət alırlar. Cəmaatın evi düzəldirlər, bizim evə baxan yox. Evimiz uçub tökülür, bax, klişə damdan aralar. Baxın, ətraflı baxın, çək göstər. Bax, bu vəziyyətdə yaşayıram, mən ailəmlə, uşağımla bu vəziyyətdə yaşayıram. Uçub başımıza dağılır, bizim şikayətimizə baxan yox. Qorxu altında yaşayır, cənab prezidentimiz, hörmətli Mehriban xanım. Bacımız, sizə yalvarırıq, bizə köməkli eləyin.